Talış Xəzərin sahilində Azərbaycan Respublikasının cənubunda yerləşən ərazinin coğrafi adıdır. Bu ərazi Muğamdan başlayır və Əlborz dağlarına bənd olan eyni adlı Talış dağları boyunca yerləşir. Yerli əhalinin adı da məhz bununla bağlıdır. Talışların kökü çox qədimdir. Eramızın 1-ci əsrin 90-cı illərində, 2-ci əsrin əvvəllərində İskəndəriyyəli Ptolemy Xəzər dənizinin xəritəsini çəkəndə o xəritədə göstərib ki, Xəzər dənizinin cənub hissəsində Astara yaşayış məskəni var. Bu da onu göstərir ki, bizim tariximiz də eramızın əvvəllərinə gedib çıxır. Biz heç yerdən bura gəlməmişik. Biz bu yerdə dünyaya gəlib, burada da yaşamışıq. Talış sözünə bir toponim kimi ərəblərin Azərbaycana gəlişindən sonra 9-10-cu əsrlərə təsadüf edir və orada Taylasan kəlməsi sözü kimi rast gəlinir. Bu da başı bağlı deməkdir. Bu əraziyə uzun müddətli yağışlar yağdığına görə insanlar qorunmaq üçün başı bağlı gəzilmişlər. Kisədən xüsusi geyim forması düzəldilmiş, həm başını, həm də çiynini atardılar ki, islanmasınlar. Digər bir mənbələrə əsaslanıb qeyd edə bilərik ki, Talış sözünün mənasını əsasən qonaqpərvər insan kimi, təbii ki, Talış xalqının qonaqpərvərliyi də hamımıza məlumdur. Bizdə əvvəlan təndir məsəl üçün həyətlərdə qoyanda valideyn bizə deyir ki, çəpərin dibində qoyun, biraz yola yaxın qoyun. Yəni ki, çörək pişirəndə o çörəyi para eləyib, o yolda keçənə verin. Bu qədimdən qalıb. Əgər o çörəyi versən, Allah Teala min qat gətirər bu çörəyi evimizə tökər. Məsəl üçün bir nəfər küçədə qalsa, o ev yəsi çıxar küçəyə, onu aparar evinə, onu saxlayar bir gecə, ona yemək də verər, yatmaq yerini də verər, səhər ona pulu da olmasa, ona pul da verər, onu yola salar. Biz belə millətik, həmişə çörək vermişik. Ali, ama joğa düz kardı, bindəşəm haya, ama 5 metrə, 6 metrə bu zombiliyu Qədim alimlərdən biri olan Strabon özünün tarixi hadisələr əsərində Astaranın adını çəkib və orada təsvir edəndə Astarada dənizlə dağın bir-birinə qovuşduğunu və belə bir bədii ifadə də işlədir ki, sanki dəniz ləpələri dağın daşlarını öpür və o insanlar haqqında məlumat verir. Burada yaşayan insanlar mərd, əməksevər, ovçuluqla məşğul olması haqqında o əsərdə göstərir. Hələ Xürrəmilər hərəkatından əvvəl ərəblər Azərbaycana gələndə Talışlar İslam dinini könüllü şəkildə qəbul etdiyinə görə məhz ərəblər onlara aid edir, yəni saf, təmiz, hiləgərlikdən uzaq, yalan danışmayan mənasını bildirir. Talış K, T və D fonetik dəyişikliyə uğramışdır və təbii ki, bildiyimiz kimi Talışların əcdadı Kadusillərdir. Kadusi kədüz Talış dilində ev dostu deməkdir. İpək yolu Astaradan keçib. Qapçı məhəllədə, Astaranın Qapçı məhəllə adlanan bir yaşayış məskənində çox qədim tarixə malik olan məskən tapılıb ki, hansı ki, insanlar karvan yolu ilə gedəndə orada istirahat edirlər, orada qalıblar. Burada Azərbaycanımızın qədimliyini əks etdirən gözəl eksponatlar var. Cəfər Cabbarlı adına Kağalı İskəndər Orta Məktəbi təmir olunurdu. Mən başladım eksponat yığmağa. Hamı mənə kömək eləyirdi. Onda yaratdığım muzeydə 200 ədəd eksponat vardı. İndi hal-hazırda 5000-ə yaxın burada eksponat var. 30 bölmədən ibarətdir bu muzey. Həm burada kəndin yaranması, necə kənddə kakaloz, yəni evlər yığımı deməkdir. Necə evlər tikilirdi, ondan başlayıb ta axırda mənim işlərimlə qurtarır. Bizim yerlimiz akademik Ziya Bunyadov öz əsərlərində göstərir ki, Babək ərəb qəsbkarlarına qarşı Talış dağlarında döyüşüb. Talış dağlarında o
kimlərlə döyüşüb? Onun ordusu yəqin Talış xalqı olub. Deməli, Talış xalqı hələ o dövrdə xarici düşmənlərə qarşı öz qanunu verməyə hazır olur. Dada, mu yudu bəməkəş. Nurahat ma bibini baxadı. Talışların danışıq dili Hind-Avropa dil ailəsinin tərkib hissəsi sayılır. Kurugna piyataş. Ama kurugna piyata pişte ise kurugla pida, çocuklar zambuyla pida baniş düz gördüğüm. Qədimdə Talışların əlifbası və qrammatikası olmuşdur. Keçən əsrin 30-cu illərində bu tədris olunmuşdur. Qeyri-müəyyən səbəblərdən tədris yığışdırılmış və amma son zamanlarda, son devirlərdə bu gün də məktəblərimizdə, ibtidai siniflərdə xüsusən Talış dili tədris olunur və yerli xalq Talış dilində təbii ki öz dilində danışır və onun adət-ənənələrini qorumağa çalışır. Tarixən qardaş Azərbaycanlılarla qaynayıb qarışan bu etnoslar öz etnik xüsusiyyətlərini günümüzə dək qoruyub saxlayıblar. İnsanlarımız əsasən əkinçiliklə məşğul olublar. Düzdür, heyvandarlıqla da məşğul olublar, amma əsasən çəltikçiliklə məşğul olublar. Ona görə bizim Əvəsor folklor kollektivində də bizdə əkinçiliklə əlaqədar biz rəqslər hazırlamışıq. Əvəsor 64-cü ildə yaradılıb. Xırmanda qurdum taya, səs düşdür obaya, qoymayın əski olsun. Folklorumuz Əvəsor adlanır. Əvə, yəni ilk deməkdir. Sor da il deməkdir Talış dilində. Əvəsor, yəni yeni il, yeni ilin gəlişi, yazın gəlişi. Biçin, cəldiyi biçin. 19-cu əsr müəlliflərinin qeydlərinə görə, həmin əsrin sonlarında Lənkəranda 13 min desyatin ərazidə çəltik əkilirdi. Biçin, yığın, cəldiyi çin. Çəltiyin əkilməsi, becərilməsi ilə məşğul olan bicar mahnıları ölkəmizin məhz cənub bölgəsinə, xüsusən də Talışlara məxsusdur. Bir də onu görəydim, təzə geyim içində. Bir də onu görəydim, təzə geyim içində. Biçin, cəldiyi biçin, yığın, cəldiyi çin. Biçin, cəldiyi biçin, yığın, cəldiyi çin. Hal-hazırda da az miqdarda da olsa çəltikçiliyin inkişafı davam edir və burada kişili, xanımlı hamı iştirak edir. Çəltiyi demə əkirdilər, biçirdilər, xırmana gətirirdilər, döyürdülər. Amma şəxsi evlərdə də belə bir qurğu olurdu. Bu qurğunun adı Talış dilində ding deməkdir. Ding, yəni ki, çəltiyi qabığını soyub, onun içindən düyünü çıxarmaqdır. Bir növ dəyirman rolunu oynayır. Çəltik döyüldükcə, birinci dəfə döyüldü, bir qədər ləpələndi, onu qadınlar hövsərlə təmizləyirdilər. Yenə tökürdülər həmin çalaya. Yenə döyülürdü, ikinci dəfə də yenə də yığışdırırdılar, hövsəyirdilər. Yenə o qabıqları gedirdi, yenə təmiz düyü tökülürdü qarışıq çəlti ilə. Üçüncü dəfə hövsəyəndə artıq düyüyə hazır idi. Talış yeməklərindən bəhs edən 19-cu əsr müəlliflərindən biri yazır ki, mən Talışlarda olarkən çörəyə rast gəlmədim. Çünki onların başlıca yeməyini ətsiz, suda bişirilmiş düyü təşkil edir ki, bunu da onlar yağsız yeyir və ploy adlandırırlar. Mətbəximizdə ən çox istifadə edilən məhsul düyü məhsuludur. Düyü məhsulundan 20-yə yaxın plov növü hazırlanır.
Bunlardan lərgə pulu, buranı pulu, şüyüd pulu, paxla pulu və sairlərini misal gətirə bilərəm. Düyü ilə yanaşı mətbəximizdə çöl quşlarından və dəniz məhsullarından da istifadə edilir. Şor balığı biz parda bişiririk. Onu da ayrıca bişiririk, o balığı qoyuruq, daşma pulu ilə yeyirlər qonaqlar. Məsəl üçün bu zambildir. Bu zambili götürdün, getdin bazara. Bir də görürsən ki, yolda uşaqdır da. Məsəl üçün təndirdə kökə bişirirsən, yoldan keçənə deyirsən ki, iyi gəlir də ona. Valla biraz bu çörəkdən götür. Amma zambil elə bir şeydir ki, sən bil içində. Yəni ki, o adam görməsin, onun fikri getməsin. Bu zambilin içindəki olanı heç kəs bilməsin. Yəni zambil sən bil. Özün biləsən, bunun içində nə var ki, yolun qırağında gedəndə birin fikri getməsin. Açıq olanda, kolokda görünəndə, o paradoks, alma görünür, məsəl üçün çörək görünür, birin fikri getməsin. Bu əsas şartdır. Ay qızım, yəkin ama. Talışların mətbəxi dedikdə birinci ağlımıza gələn yemək ləvəngi olur. Ləvəngi talışların şah yeməyidir. Talışların evinə gələn qonaq ləvəngi yeməmiş oradan getməz. Ləvəngi qoz və soğandan hazırlanır. Qoz və soğan qabaqlar tavaqda döyülərdi, əl daşı ilə tavaqda döyülərdi, ləvəngi hazırlanardı və ona ədviyyatlar qatılır. Balıq təmizlənir, duz istiot vurulur və ləvəngi balığın qarnına doldurulur və belə bişirilir. Qədim zamanlarda bizim evlərimiz içərisi hamısı palçıqdan olub, gildən. O gili soyardılar evin içi. Divarı da ağacdan hörərdilər, onun içinə palçıq tökərdilər, üstü də lığ ilə olardı. Həmin evin içində bu hasiri sarardılar yerin üstünə. Yerin üstündə, onun üstünə döşək qoyardılar, xalça da özümüzün olub. Onun üstünə cəzim ilə xalça bu hasirin üstünə qoyardılar. Sonra isə döşək qoyub, orada yatardılar düz-düzü. O qədər yaş eləyərdilər, yəni düz yatırsan da düz. Bədənin tərpənmir. Ona görə Azərbaycanın Talış bölgəsində insan çox ömür eləyir. Özünəməxsus sənət dünyası ilə seçilən talışların məskunlaşdığı ərazilər təbiət etibarilə düzən, dağətəyi və dağlıq olmaqla 3 hissəyə bölündüyündən əhalinin istər maddi mədəniyyəti, istərsə də təsərrüfat həyatı məhz bu vertikal zonallığa uyğun şəkildə qurulub. Bu lığdır, bu lığ. Bu lığı may ayı, iyun, iyul, avqust ayında biz bunu gedirik, yığırıq sahada, bataqlıqda olur. Bu olur yam-yaşıl. Ona günə veririk, gün bunu qurudur, onun rəngini dəyişir. Bu nə qədər bunu saxlayasan, bu bir əsr qalır. Bu bir əsr qalır. Mən dünyaya gəlməmişəm mən. Mənim evimdə hasir var, bir əsr yarım. O hasir xarab olmayıbdır. Həm də ki, qədim zamanlarda bizim zona çəltiklik zonası olub. Bu hasiri 4-5 metrə tikərdilər, onu belə bir-birinə tikərdilər, hündür. Çəltiki yığıb onun içinə yığardılar, küləşi tökərdilər üstünə, onu palçıqla soyardılar. O qalardı 5 il, 6 il o çəltik orada xarab olmazdı. Keşi deyirlər buna. Bu formada bunu tikirlər, bu keşini. Bu keşi tikəndən sonra isə bu formada onu yığırlar, bu formada yığırlar yavaş-yavaş, onu gətirib zambil formasına, belə zambil formasına salırsan.
Biz Azərbaycanlılar burcumuzdur ki, öz sənətimizi, öz bildiklərimizi, hər kəs öz bildikləri gələcək nəsillərə ötürsə, heç vaxt heç bir dövlət bizə gücü gəlməz. Bizə qədim zavallardan qalmış əziz nənələrimizin ev məişətində istifadə olunduğu bu nehrədir. Əvvəlcə qatığı tökdüm, sonra da su əlavə etdim. Sonra da ağzını möhkəmcə bağladım, başladım çalxalamağa. Əvəzində nə əmələ gəldi? Nehrə yağı. Bu yağ başqa yağlara bənzəməz. Ona görə ki, bu yağdan bizim qədimdə babalarımız, nənələrimiz yeyib, ona görə də çox ömürlük yaşayıblar. Sizə də tövsiyə edirəm ki, nehrə yağından istifadə edin. Bu torpağın çox mühüm bir torpaq olduğuna görə, yəni burada həmin bu sahələrin məşğuliyyəti üçün əlverişli şərait mövcuddur. Yerli əhali çayçılıqla məşğul olur, qadınlı kişilik çay fabrikində çalışırlar. Çayın bir çox növləri istehsal olunur. Yəni bu ona bariz nümunədir ki, Astara çayı nəinki Azərbaycanda, hətta dünyada birincilik sırasındadır. Bu su anbarı hardasa 50-60-cı illər arasında tikilib və bir şey də qeyd edeyim ki, bizim milli kinomuz olan Qazmar Günəş altında və Ulduz filmi də məhz bu ərazilərdə çəkilib. Talışların adət-ənənəsinə gəlincə isə elimizi, adətimizi bəzəyən toylardan demək başlaya bilərik. Toylar qədimdə Talışların toyları 7 gün 7 gecə keçirilmişdir. Qız toyu ayrı, oğlan toyu ayrı. 7 gün keçirilən toylar xüsusən də oğlan toyları olmuşdur. Bu toylar xüsusi senari əsasında qurulmuşdur. Xalq oyunları və şəbihlər toyları bəzəmişdir. Bu da istinad edir şifahi xalq ədəbiyyatına. Şifahi xalq ədəbiyyatımızın qədimliyinə söykənərək qeyd edə bilərək ki, Talış xalqının qədimliyi də məhz burada özünü biruzə verir. Nadir Şah Əfşar vaxtı ikən döyüşlərin birində kömək məqsədi ilə Talışları döyüşlərə cəlb etdi və doğrudan da Talışların şücaətinə mətal qaldı və Talışlar onun gözünü daha da yüksəldi və bunu qədimliyə əsas söykənib deyə bilərik ki, torpaqlarımız uğrunda mübarizədə Talışlar birləşmiş və böyük şücaət göstərmişdir və qeyd edək ki, Cənub bölgəsində könüllülərin sayı buna bariz nümunədir. Böyük Vətən müharibəsində bizim həmyerlilərimiz deməli Səvitli və Qəhrəmani Mirzə Cəbiyev, General Həzi Aslanov və digərləri də misal göstərir. Biz Talış xalqı da bu Azərbaycanda yaşayan digər xalqlarla birlikdə bütöv Azərbaycan xalqını təşkil edirik.